Azərbaycan polisi və beynəlxalq idman jurnalistləri günü münasibəti ilə iki sahənin əməkdaşları bir araya gəliblər. Abşeron rayon polis idarəsi və Azərbaycan İdman Jurnalistləri Federasiyasının komandaları arasında mini futbol maçı keçirilib. Oyundan əvvəl Abşeron rayon polis idarəsinin rəisi, polis balkovniki Şəhriyar Şəmşirli Azərbaycan İdman Jurnalistləri Federasiyasının prezidenti, əməkdar jurnalist Qabil Mehdiyevə xatirə plaketi təqdim edib. Qabil Mehdiyev isə idarə rəisinə xatirə plaketi və bu yaxınlarda idman jurnalistləri arasında təşkil etdikləri Qaraqabğ Azərbaycan turnerindən Kəlbəcər komandasının formasını hədiyyə edib. Bundan sonra tərəflər meydançaya daxil olublar. Görüş isə polislərdən ibarət komandanın qələbəsi ilə yekunlaşıb. 4-2